Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ucarda mikroavtobusla yük avtomobili toqquşub 5 nəfər ölüb. Fövqəladə Hallar Nazirliyi Ucar rayonunda 5 nəfərin ölümü ilə nəticələnən yol qəzası ilə bağlı məlumat yayıb. FHŞ-nin oxu24.com-a daxil olan məlumatda deyilir. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Ucar rayonunun Müsüzlü kəndində Mercedes markalı mikroavtobus ilə Sacıman markalı yük avtomobilinin toquşması barədə məlumat daxil olub. Qeyd edək ki, qəza zamanı 5 nəfər ölüb, 2 nəfər yaralanıb.